Bərdədə ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Unikalın məlumatına görə hadisə Mingəçevir Bəhrəmtəvə avtomobil yolunun Bərdə rayonunun Qara Yusifi kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Bərdə rayon Hacalı kənd sakini Cəlil Hacıyev idarə etdiyi 09AA055 dövlət qeydiyyat nişanlı Toyota Land Cruiser markalı avtomobili hərəkətdə olan zaman idarə etməni itirərək yol kənarına aşırıb. Hadisə zamanı sürücü Cəlil Hacıyev hadisə yerində ölüb. Qeyd edək ki, ölən şəxs fermerdir və dəvə təsərrüfatı var. Faktla bağlı araşdırma aparılır.